Bu bizim hamımızın gələbəsidir. Bütün Azərbaycan xalqına. Biz döyüş meydanında bu qələbəni qazandıq. Bütün dünyaya Azərbaycan xalqı nə qədər böyük xalq olduğunu göstərdi. Yenilməz xalq, dəmir iradəli xalq. Şuşa məcidində azan səsi, düdür düzündə muğam səsi, Vaqifin məqbərəsi önündə şeirlər səslənir. Bu zəfər bayramıdır, bu rəşadət bayramıdır, bu ədalət bayramıdır, bu milli qürur, milli ləyaqət bayramıdır. Eşq olsun Azərbaycan xalqına, Qarabağ bizimdir. Qarabağ! Azərbaycan!